Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni Damla bugün Gəncədə yerləşən saylı hərbi hissədə olub. Ola yazır ki, əsgərlərlə görüşən sənətçi onlar üçün konsert proqramı ilə çıxış edib. Damla hərbçilərlə birgə rəqs edib, əylənib. Həmçinin əsgərlər müğənni ilə birgə onun bu yaxınlarda mahnısını birgə ifa ediblər. Damla sözü gedən kadrları Instagram hesabında paylaşıb.